Hədiyyəli yarışmaya hoş geldiniz. Yarışmanın qaydaları belədir. Kanala abunə olub verilən sualın cevabını şərhə yazanlardan biri qalib olacaq. Qalib saat 12-də təsadüf olaraq seçiləcək. Qalibə danışıq kartı hədiyə olunacaq. Sual isə belədir. Azərbaycanın beynəlxalq telefon kodu neçədir? Hər kəsə uğurlar. Kanalı izləməyə davam edin ki, ən son xəbərlərdən xəbərdar olasınız.